Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təsdiqlədiyi su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair tədbirlər planına uyğun olaraq Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi içməli sudan qanunsuz istifadənin aşkarlanması, su itkilərinin minimum endirilməsi və israfçılığın qarşısının alınması məqsədilə kompleks tədbirləri davam etdirir. Sabunçu rayonu Məhəmmədi kəndi sütçülük safxozu adlanan ərazidə fərdi yaşayış evlərinin tikintisi ilə məşğul olan şəxslər tərəfindən tikilməkdə olan həyət evlərini su ilə təmin etmək üçün texniki şərt almadan, müqavilə bağlamadan 63 mm-lik diametrli boru vasitəsilə qeyri-qanuni su xətti çəkilib. Qanunsuz əməlindən əl çəkməyən tikinti rəhbəri bununla yanaşı 4 ədəd paylayıcı kollektor quraşdıraraq tikilməkdə olan evləri su ilə təmin edib. Öz başına çəkilmiş su xətti əraziyə cəlb edilmiş xüsusi texnika vasitəsilə kəsilərək ləğv edilib. Həyata keçirilən nəzarət tədbirləri zamanı sabunsuz abrat yol üzərində yerləşən dəmir qapların istehsal sexində də sudan qeyri-qanuni istifadə faktı aşkarlanıb. Obyekt sahibinə qanunsuz istifadə ilə bağlı dəfələrlə xəbərdarlıq edilərək su təchizatının dayandırılmasına baxmayaraq o yenidən öz başına birləşmə edib. Oxşar vəziyyətə həmin ünvanda yerləşən ət kəsimi məntəqəsində də rast gəlinib. Obyekt sahibi texniki şərt almadan, müqavilə bağlamadan sudan qanunsuz şəkildə istifadə edib. Keçirilən reyd zamanı sudan qeyri-qanuni istifadə halları aşkar olundu. Aşkar olunan qeyri-qanuni xəttlər qəza briqada dəvət olunaraq kəsilərək ləğv olundu. Vətəndaşlardan xahişimiz və tövsiyəmiz ondan ibarətdir ki, sudan müqavilə bağlamaqla, texniki şərt almaqla qanuni şəkildə istifadə etsinlər. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi olaraq bir daha vətəndaşların diqqətinə çatdırırıq ki, içməli sudan qeyri-qanuni və sayğacdan kənar istifadə şəbəkələrdə hidravlik rejimlərin pozulmasına, ciddi su itkilərinə, həmin ərazilərdə yaşayan digər abonentlərin su təchizatının pisləşməsinə səbəb olur. Belə qanunsuz halların qarşısını almaq üçün tədbirlər mütəmadi davam etdiriləcək. Öz başına çəkilmiş və sayğacdan kənar xətlər ləğv olunacaq. Bu əməllərə yol verən fiziki və hüquqi şəxslərə qarşı sərt nəzarət tədbirlərinin görülməsi üçün hüquq mühafizə orqanlarına müraciət olunacaq. Qeyd edək ki, 2023-cü ilin yanvar-iyun aylarında Azərsu Açıq Səhmdar Cəmiyyəti üzrə 8899, Sabunçu rayonunda isə 2471 sudan qanunsuz istifadə halları aşkarlanıb. Yüzə yaxın fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub.